Dövlət başçısının su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncamdan irəli gələrək su təsərrüfatında görüləcək işlərlə bağlı tədbirlər planı hazırlanıb. Bu tədbirlər planında Azərsu Açıq Səhmdar Cəmiyyəti nə konkret tapşırıqlar verilib? Azərbaycanda 3-cü şollar su kəməri çəkiləcək. Layihə su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-2022-ci illər üçün tədbirlər planında əks olunub. Bu tədbir gələcəkdə Abşeron yarımadası və Bakı şəhəri, Sumqayıt şəhəri, Xırdalan şəhərlərinin su təminatında sabitliyin əldə olunması üçün daha bir iri layihələrdən hesab oluna bilər. Üçüncü şollar su mənbəyində müvafiq tədqiqat işləri aparılacaq. Mənbəyin yaradılması ilə bağlı layihələndirmə işləri aparılaraq təkliflər aidiyyatı qurumlara təqdim olunacaq. Neftçalaya çəkilən su kəməri ilə bağlı son vəziyyətə gəldikdə, Bahadur Kəngərli dedi ki, artıq kəmərin 10 kilometr hissəsi inşa olunub. Dekabr ayının 1-i üçün artıq bu kəmər vasitəsilə Neftçala şəhərinə içməli suyun, keyfiyyətli içməli suyun verilməsi planlaşdırılır. Bu layihə çərçivəsində eyni zamanda ətraf kəndlərin də su ilə təmin olunması nəzərdə tutulmuşdur. Lakin bununla bağlı bugün müvafiq layihələndirmə işləri gedir və bu da yəqin ki, dekabr ayının 1-i üçün artıq ilkin layihə təklifləri aidiyyatlı qurumlara təqdim olunacaq. Tədbirlər planına əsasən sayğaclaşma işləri də sürətlənəcək və bununla sudan səmərəsiz istifadə halları aradan qaldırılacaq. Zümrüd Tahirqızı, Teymur Hüseynov, ATV Xəbər.